Haykü salmağına qulaq asmayasan, oturub özün özünlən danışasan, qəlbinlə danışasan, danışsan qəlb eşidəcək səni, qulaq asacaq. Ya çox sevinir görsən, deyirsən nə xəbərdir, nə olub, nəyə sevinirsən, nəyə sevinirsən. Sən çox əzəmətlisən, bu şey səni sevindirməməlidir. Təbii şeylərdir, buna görə çox da şad olmamalısan. Nəzarəti insan öz əlinə götürsün. Heç kəs onun qəlbini ovlaya bilməsin, bu güclü qəlbdir. Adam öz hisslərini idarə eləsin. Misal deyirəm sizin üçün, evliliyin əvvəlində, məsələn, ailələr təzə qurulanda, Allah insana, bu ciddiyə, havaya məhəbbət verir, sərmayə verir, hədiyə kimi. Heç nə qazanılmır o. Quranda da var, və cəalə beynəkum məvəddətən və rəhmə. Sizin aranızda məhəbbət və rəhmət qərar verir Allah. Tanımadığı adam doğmalaşır, onu sevməyə başlayır. Alimlər deyir ki, bu məhəbbəti idarə elə, bu sərmayədir, ömrün axırına can lazım olacaq. Bunu artır, israf eləmə evliliyin əvvəlində. Yadınızda da bir dəfə danışmışdım, bir qız gəldi, nişanlıydı oğlandan, dedi ki, mən fikrimi dəyişmişəm, bundan evlənmək istəmirəm. Alim dedi, görəsən niyə? Dedi, çox əldən ayaqdan gedirir mənim üçün, yəni ətim tökülür. Bəziləri var ya belə də, sənsiz mən belə, sən mən. Yəni bundan başqa gedir, axı mən bilirəm də, öz dəyərimi bilirəm. Gör nə qədər ağıllı qızdır bu ki, başqaları o bir dənə xoş sözə bir huş olursa, bu deyir ki, mən görürəm, axı mən bu qədərinə layiq deyiləm. Bu, yəni çox da bağışlayın bu ifadəmə görə, adam sevgidə düşüklük eləməyə gərək biraz, ağır otursun gərək. O sevgi ömrün axırına qədər sənə lazım olacaq bir sevgidir. O sevgini tənzimləmək üçün israf eləməyəsən gərək. Çox əvvəldə israf eləyəndə sonra sönür, kinə çevrilir, düşmənçiliyə çevrilir. Ona görə deyirlər, məhəbbətin yanında ədəb, həyə olmalıdır ki, onu düzgün idarə eləsin. Bu mənada yox ki, soyuq olsun münasibət, xeyr. İslam deyir ki, həyat yoldaşına sevgivi bildirmək ibadətdir. Amma həddində, qədərində, yəni düzgün özünü idarə eləyə biləsən. Yoxsa zəifləyəcək. Güclü qəlbin iki xüsusiyyəti var. Bir, mənfi təsir qəbul eləmir. İkincisi də daxildən nəzarət edirsən ona. Hər yerə yönəlməsin, hər istiqamətə getməsin. Qəlbi nə ilə gücləndirim? Gəldi, çatdıq əsas məsələyə. Əl-əl-əsəlam buyurur ki, Qəvvihi bil yəqin, qəlbivi yəqinlə gücləndir, yəqinlə. Yəqin qəlbi gücləndirən vasitədir. Yəqin nədir? Yəqin sözünü biz başqa mənada işlənirik. Biz gümana yəqin deyirik, yəqin belədir, yəni bəlkə də belədir. Amma yəqin ərəb dilində qəti bilinən bir şey deyilir. Yəqin ki belədir, yəni 100% belədir. Yəqin bir mərhələdir ki, pərdə arxasını insan görür, qəlb müşahidə edir qeybi. Qeyb pərdə arxasındadır da. Qəlb açılır, görməyə başlayır. Bu hala deyirlər yəqin halı. Pərdə arxasını görməkdir. Biri var güman, biri var yəqin. Güman eləmək var, yəqin var. Hədislərdə var ki, yəqin cəmaat arasında bölünmüş ən az şeydir. Yəni az adama pay düşüb yəqinlə. Yəqin əhli azdır. Cəmaatın çoxu gümanla ibadət eləyir. Az adam var ki, görərək ibadət eləyir, kimə ibadət elədiyini görür, müşahidə eləyir, pərdə çəkilib gözünün qabağından. Peyğəmbərdən soruşdular ki, ya Rasulallah, necə olurdu ki, Həzrəti İsa suyun üzərində gəzirdi? Cəmaat şəkk eləyir ki, adam da suyun üzərində gəzər. Sualı bunun üçün verir ki, bu təəccüblüdür, adam necə suyun üzərində gəzirdi? Görün, Həzrət Peyğəmbər istiqaməti hara aparır, deyir, yəqinini artırsaydı havada gəzərdi. Yəni, bu təəccüblü deyil. Yəqin insana, insanın ruhunda olan o gücü üzə çıxardır və insanın potensialı çox böyüdür. İnsan zamana, məkana hakim ola bilir yəqin nəticəsində. İmam Sadiq ə.səlam buyurur ki, yəqin insanı bütün uca məqamlara və təəccüblü mərhələlərə çatdırır. Necə çataq yəqinə? İmanın zirvəsi yəqindir. İman artır-artır o yerə çatır ki, artıq görməyə başlayır insan inandıqlarını. Buna necə çatmaq olar? Bəzilərimiz çoxumuz belə ki, möcüzə gəzirik ki, bir dənə mənə göstərərdilər, görərdim, sonra başqa cür ibadət eləyərdim.
biz tələsirik, istəyirik yolun əvvəlində bizə göstərsinlər pərdə arxasını. Bizim əsas səhvimiz bundadır ki, hövsələmiz yoxdur, səbrimiz yoxdur. Qəlb belə qurulmayıb, biraz qəlb üzərində iş görülməlidir. Qəlb gərək hazır olsun, olmasa əlini də göstərsin, düşmən olacaq. Nə qədər adam əlini görə-görə ona düşmən oldu. İbn-i Mülcəm əlinin yaxın adamıydı əleyhissalamın. Onu görə-görə ona düşmən oldu. Mən bir misal deyim, görün bunun əlaqəsini çatdıra biləcəm ya yox. Bu çox incə nöqtədir deyə. Buna xüsusi diqqət eləməyi öz istəyirəm. Zahirən əlaqəsiz görünür, amma çalışacağım əlaqəsini izah eləyim. Bir nəfər bütün əmlakını satıb, tutaq ki, verir bir nəfərə, sərmayə eləyir, verir bir nəfərə, deyir ki, şərikli iş görək. Pulunu verib, bir iki aydır işləyirlər bir yerdə. Birdən bunun dostu gəlir buna qonaq misal üçün, deyir ki, neyinirsən, nə iş görürsən? Deyir, heç filan işlə məşğulam. Kimi ilə məşğulsan? Kimdən? Şərikim var, deyir, bəli, bütün var dövlətimi vermişəm, filan kəsə, o ilə bir iş görürük. Deyir, kimə deyir filan kəsə, bu da onu tanıyır. Deyir, vay, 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 vay. Ona nə haq vermişsən? Mən onu tanıyıram, dələdüz adamdır, mənim özümü alladıb. Neçə nəfərdə alladıb. Axı, 2-3 aydır mənim pulumu vaxtında verir. Elə onun işi belədir ki, 2-3 ay verir, sonra alladır. Belədir, xüsusiyyəti belədir. Bunun rəngi ağarır, amma neynir? Başlayır müdafiə eləmir. Ay, yox, ola bilməz. Ola bilməz, yox, elə adam deyir, məsciddə görmüşəm ağlayırdı. Məsciddə ilə ağlayanlardan bəzən, bəzilərindən belə şeylər çıxar. Onun üçün gəlir ağlamağa ki, hörmət qazansın, etimad, sonra allatsın cəmatı. O deyir, bu inkar eləyir, o deyir, bu inkar eləyir. Niyə? Ona görə ki, sərmayəsi var onun yanında. Batmağından qorxur. İnanmaq istəmir. İndi başqa bir şey təsəvvür eləyir. Yenə həmin dost gəlir onun yanına, deyir, neyinirsən? Deyir, heç nə, hər şeyimi satmışam, sabah verəcəm bir nəfərə, filan kəsə. Filan kəsə verəcəm, o iş görsün mənim. Bir yerdə iş görək. Bu da deyim, mən eşitmişəm ki, onun ələ ayrıdır. Buradakı pul verməyib, eşitmişəm deyəndə deyir, doğrudan, onda da iş görmərəm onunla. Çünki heç nə xərcləməyib, heç bir şeyindən keçməyib. Orada deyir, yəqin qəbul eləmir. Burada deyir ki, cüman eləyirəm belədir, deyir, yox, elə düz deyil. Burada deyir, cüman eləyirəm belədir, deyir, yox, elə düz deyirsən. Onda mən ehtiyat eləyirəm. Gətirək bunu Allaha bağlayaq. Allaha qəlbən inanmaq istəyirsənsə, sərmayə qoy. Sərmayə qoy. Sonra başlayacaqsan Allaha müdafiə eləməyə. Amma Allah, nəuzubillah, o dələ düzün tayidir ki, Allahdır. Dəyər, müdafiə elədiyicə görəcəksən ki, elə müdafiəyə layiqdir. Hələ görmədən, eşidib risk elə də biraz. Deyirlər ki, Allah sənə bunları verəcək, bilmirsən, yəqinə çatmamış. Eşitmirsən də imanın zəifdir. Eybi yoxdur, eşitməyin əsasında başda ömür sərmayə və Allaha xərcləməyə. Sonra əl çəkməyəcəksən ondan. Sonra əl çəkməyəcəksən. Güman əsasında rəftar elə, sonra əl çəkməyəcəksən. Bərk yapışacaqsın, çünki sərmayəm var yanında. Yəqinin mexanizmi belədir. Gümanla başda risk elə, inan, sözünə inan. Yavaş-yavaş gümanın yəqinə çevriləcək. Filan əmələ filan mükafat verirlər. Mən təzə başlamışam, elə eşitmişəm, minbərdən dedilər. Bildim bu Allahın sözüdür, amma hələ ki gözüm açılmayıb ki görüm pərdə arxasında nə var. Eybi yox, eşit və inan, səmiəna və ətəna, eşitdik və itayət elədik. Eşit və əməl elə. Allah görəndə ki, sən eşitdiyi və eytimad edirsən Allaha, Allah deyir, da bu bilə ki, mənə eytimad edir. Pərdəni çəkin göstərimdə da gizlətməyin mənası nədir? Düzdür. Və gizlətməyin mənası yoxdur. Görmədən görmüş kimi özümüzə aparaq, Allah deyəcə da bunun imtihanı buydu ki, görmədən inansın da inanda, çəkin göstərimdə mənası nədir? Bundan qeybi gizlədim. Gözü açılanlar belə açılıb, eşidib eytimad ediblər Allahın sözünə. Eşidib eytimad eləyiblər. Allaha eytimad eləmək lazımdır. Bəzilər olur ki, cəbhəyə gedir ki, eşitmişəm şəhid deyə belə bir məqamlar verirlər.
Cuman eşidib də gedir döyüş prosesində yavaş-yavaş Allah gözlərini açır. Burada qazilər var, bizə danışırlar ki, orada Allah'ı görürdü yavaş-yavaş. Biraz da geçseydiler o şehadet sərhəddinə çatmamışdan qabaq artıq görür. Adama şehitli kismet olursa, evvelden şehitli, güllə dəyməmiş. O şehit olur ki, şehitliyi, o ölüm zahiri ölümlə təsdiqlənir. Can vermək onda rahat olur. Kərbəla şehitleri geldiler İmam Hüseyn'in yanına. Görmədən iman gətirdilər qeybə, qaldılar. Allah gördü, daha gizlətməyin mənası yoxdur. Aşura gecəsi pərdəni çəkdi, dedi ki, bu da cənnət, gedəcəyimiz yer. Bu da həmin o gedəcəyimiz yer. Bunun dəlili var da Quranda yox. Mən öz başına burada danışan bərəm. Bir cümləni özümdən demərəm mən. İxtiyarım yoxdur deməyə. Va'bud rəbbəkə hətta yətiyəkəl yəqin. Bu ayədir, bu mənim sözüm. Allaha bəndəli ilə ta ki yəqinə çatasın. Yəni başlayanda olmur. Əvvəldən yəqin dalınca olma. Əvvəldən bəndəli elə qapını döy, açsınlar, göstərsinlər sənə.